Üzr istəyirəm, baş roldakı sizsiz? Mən niyə baş rolda oluram ki? Orada o gül kimi kuna çəkib getiriblər. Mən götürüb ora baş rol qoymazlar axı heç vaxt. Mən dögüləm bu baş rolda. Onu baş çəkin kinoya baxaq da. Çəkmirəm mən başı, mən belə baxıram. Mən öz istəklərim var, öz qanunları var, mən belə baxıram. Rezit eləmir, çıx git o bürün kinoteatrda bax.